Futbol üzrə Avropa çempionatında 2-ci turun görüşləri davam edir. I qrupunun açılış matçında Slovakiya və İsveç yığımları üz-üzə gəlib. Turun maraqla gözlənilən oyunu Sankt-Peterburq stadionunda baş tutub. 1-ci hissədə tərəflərin cəhtlərinə baxmayaraq qapılara top vurulmayıb. Maçın 2-ci hissəsində isə bir top vurulub. Slovakiya millisinin qapısına təyin olunan penaltini Emil Forsberg dəqiq yerinə yetirib. Qapçı Martin Dubravka topun istiqamətini düzgün müəyyənləşdirtsə də qola mane ola bilməyib. Skandinaviyalılar bu qələbə ilə xallarının sayını 4-ə yüksəltdi və ilk pilləyə qalxıb. Turnirdəki ilk məğlubiyyətini alan Slovakya yığıması isə 3 xal ilə ikinci sırada yer aldı.